Azər bəyin həbsi nə ilə əlaqədardır? Formal olaraq polislə bugün baş verən hər hansı bir münaqişəni bəhanə gətirilib. Yəni bunu rəsmi ittiham bu yöndədir. Amma biz düşünürük ki, dünən keçirdiyimiz aksiya ilə əlaqədardır və dünən Cümhuriyyət Bayramını çox böyük coşqu ilə qeyd elədik və bu çox güman ki, böyük narahatçılıq hissi yaradıb və ona görə də Azər Qasımlının bugün əvvəl baş prokurorluğa, sonra da polisə dəvət olunması, oradan məhkəməyə gətirilməsi birbaşa dünənki keçirilən aksiya ilə əlaqəlidir, dünənki bayram şənliyi ilə əlaqədardır və 30 sutka cəza verildi. Bunun özü də çox böyük bir cəzadır, heç bir günahı olmayan bir insan üçün və vəkili ilə də danışdıq. Çox güman ki, qərardan apellyasiya şikayəti veriləcək və apellyasiya şikayəti yaxın 2 gündə növbəti instansiya məhkəməsinə verəcək və ümid edirəm ki, ən azından bugün buraxılan səhvi apellyasiya məhkəməsində düzələcək və heç olmasa ya cəzada endirimə gediləcək ya da ümumiyyətlə günahsız bir insanın 30 sutka ailəsindən, uşaqlarından, dostlarından kənarda qalmasına son qoyulacaq. Azər bəyin hal-hazırda həbs olunmasından sonra, əgər həbs olunsa, məhkəmədən sonra Avropa məhkəməsinə müraciət olunacaq mı? Əlbəttə, çünki bu inzibati həbs olsa da tamamilə qeyri-qanuni bir ittihamlardır və çox böyük ehtimal elə bugünkü qərardan da Avropa İnsan Hüquqları Məhkəməsinə şikayət veriləcək və Avropa İnsan Hüquqları Məhkəməsi də bu tipli şikayətlərə çox operativ reaksiya verir və çox böyük ehtimal yaxın zamanlarda kommunikasiya başlayıb bu qərarla bağlı öz mövqeyini bildirəcək. Amma bu nə qədər tez olsa da ən azı bir il yarım çəkən bir prosesdir. Yəni ona qədər yəni çox qısa zamanda Azər bəy azadlıqda olacaq. Azadlıqda olandan sonra da bunun hüquqi tərəfləri ilə bağlı özü Avropa Məhkəməsinə göndərilən şikayətlərə özü şərh verəcək. Sizcə məhkəmədən sonra 30 sutkadan sonra cinayət işinin açılması ola bilərmi? İndiki sistemdə, indiki qaydalarda hər şey ola bilər. Yəni istənilən gözləntilər özünü doğrulda bilər. Amma ən azından mən düşünürəm ki, bu inzibati həbs, ümumiyyətlə Rialın dünənki tədbirdəki aktivliyi sadəcə bir xəbərdarlıq xarakterli cəzalar da ola bilər ki, gələcəkdə bu tipli aksiyaları, bu tipli bayram şənliklərinin keçirilməsindən Rialı kənarlaşdırsınlar. Yəni bundan imtina edək. Çox güman ki, belə də ola bilər. Yəni bir xəbərdarlıq xarakterli də ola bilər, amma gələcəkdə ola bilər ki, cinayət işinə də çevrilə bilər indiki inzibati həbs.